بسم الله والحمد لله والصلاة والسلام على رسول الله أما بعد. Əziz qardaşlarım, unudulmuş sünnətlər ilə əlaqəli keçdiyim silsiləvi dərslərin 5-ci dərsində, yəni namazda salamların növləri ilə əlaqəli keçdiyim o 5-ci dərsdə bir xüsusi məsələ var. Onu qeyd eləmək istəyirəm. Bundan qabaq keçdiyim həmin 5-ci dərsdə namazda salamların növlərini qeyd edərkən orada demişdim ki, Vail ibn Hücr radiyallahu anhunun Peyğəmbər sallallahu aleyhi və səlləmdən rəvayətinə görə Allah Rasulü namazda sağ tərəfə salam verərkən Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh deyərdi. Sol tərəfə isə yalnız Əssəlamu aleykum və rəhmətullah. Yəni sağ tərəfə və bərəkətuh əlavəsini edərdi. Bunu demişdim və qeyd etmişdim ki, bu unudulmuş sünnələrdəndir. Və bu hədisi də Abu Davud sünənində səhih sənədlə rəvayət edib. Bu dərsdə qeyd etmək istədiyim məsələ budur ki, doğru olan, səhih olan budur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm təkcə sağ tərəfə deyil, hər iki tərəfə salam verərkən və bərəkətuh əlavəsini edərdi. Yəni, həm sağa, həm sola salam verərkən bəzən Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh deyərdi. Nəinki təkcə sağa, həm sağa, həm də sol tərəfə. Sadəcə olaraq mənim bu məsələdə xəta etməyimin səbəbi əslində mənim özümdən doğan xəta deyil. Bu əslində Abu Davudun Sünən əsəri ki var, Sünən adlı kitabı ki var, həmin kitabın əl yazmalarında olan ixtilafdan doğan bir müşküldür, problemdir. Çünki bu məsələni mən qeyd edərkən Şeyx Əlbəni Rəhməhullahın Peyğəmbərin namaz kitabının əsli, yəni Aslu Sifət Salatin Nəbi sallallahu aleyhi və səlləm adlı Şeyx Əlbəni Rəhməhullahın bir kitabı var, 3 cilddir. Bu məsələni qeyd edərkən həmin kitaba dayanaraq bu məsələni bu cür qeyd eləmişdim. Çünki Şeyx Əlbəni Rəhməhullah orada məsələni bu cür qeyd edir. Deyir ki, Abu Davudun sünənində Vail ibn Hücrun Allah Rasulundan sallallahu aleyhi və səlləmdən rəvayət etdiyi hədis bu cürdür. Və hədis səhihdir. Hədis səhihdir. Sadəcə olaraq Şeyx Əlbəni Rəhiməhullah orada qeyd edir ki, hədisin ləfsi bu cürdür ki, sağ tərəfə Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh, sol tərəfə isə yalnız Əssəlamu aleykum və rəhmətullah deyilir. Və sonra müəyyən araşdırmalardan sonra belə qərara gəldim ki, bu nəticəyə gəldim ki, əslində bu məsələdə səhih olan hər iki tərəfə də Əssəlamu aleykum və rəhmətullah və bərəkətuh deyilməsidir. Və bu barədə deməli Şeyx Muhammed ibn Adam Əl-Əthyubi Hafizahullahın ayrıcə bir məqaləsi, risaləsi var. Və Şeyx Hafizahullah orada yəni qeyd edir ki, Sünən Abu Davudun nüsxələri ki var, yəni əl yazmaları, bəzi əl yazmalarda Əssəlamu, yəni bəzi əl yazmalarda Vail ibn Hücrun Allah Rasulundan bu rəvayəti ki var, bəzi əl yazmalarda Və bərəkətuh əlavəsi qeyd olunmayıb. Yəni, sol tərəfə salam verərkən
və bərəkatu əlavəsi qeyd olunmuyub. Amma bəzi nüsxələrdə isə bu qeyd olunub. Yəni, Abu Davudun, Sünən Abu Davudun bəzi nüsxələrində, bəzi əl yazmalarında hədisin ləfsi bu cür keçir. Allah Rasulu sağ tərəfə Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuh, sol tərəfə isə Əssəlamu aleykum və rəhmətullah dedi. Yəni, və bərəkatuh əlavəsini etmədi. Amma Abu Davudun, Sünən Abu Davudun bəzi əl yazmalarında, nüsxələrində isə belə keçir ki, bu hədis Allah Rasulü hər iki tərəfə də, yəni həm sağa, həm sola Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuh dedi. Və Şeyx Muhammed ibn Adam Əl-Əthubi Hafizahullah qeyd edir ki, bu əl yazmalar içərisində səhih olan budur ki, hər iki tərəfə də Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuh deyilməlidir. O nüsxələr ki, o əl yazmalar ki var orada sol tərəfə salam verərkən və bərəkatuh əlavəsi qeyd olunmuyub, Şeyx Rəhməhullah, Hafizahullah deyir ki, o, yəni əl yazma xətasıdır. Və bərəkatuh kəlməsi oradan düşüb. Və bunu da Şeyx Hafizahullah necə isbat edir? Deyir ki, çünki bizim əlimizdə Sünən Abu Davudun əl yazmaları var ki, məsələn, nüsxə hindiyyə, hind çapı var, əl yazması var, hansı ki Mədinə şəhərində Məktəbətül Məhmudiyyə, Məhmudiyyə adında kitabxanada mövcuddur. Və sonra başqa əl yazmalar da qeyd edir. Qeyd edir ki, bu əl yazmalarda da qeyd olunur ki, həmin hədis bu ləfslə gəlir ki, hər iki tərəfə də Allah Rasulü salam verərkən və bərəkatuh əlavəsini edərdi. Və sonra Şeyx Hafizahullah yəni məhz bu əl yazmanın yəni doğru olduğunu isbat eləmək üçün qeyd edir ki, bizdən qabaq yaşamış hədis hafizləri, hədis alimləri də öz kitablarında Abu Davudun sünənində olan bu hədisi qeyd edərkən hər iki tərəfə də və bərəkatuh əlavəsini qeyd ediblər. Və bu da dəlildir ki, onların əlində olan Abu Davudun sünəninin əl yazmasında hər iki tərəfə də və bərəkatuh əlavəsi var idi. Məsələn, qeyd edir ki, İbn Həcər, rahiməhullah, Buluğul Məramda Abu Davudun sünənindəki bu hədisi qeyd edir. Qeyd edir ki, Abu Davud sünənində Vali ibn Hucurdan bu hədisi nəql edir. Səhih sənədlə və İbn Həcər həmin hədisi qeyd edəndə qeyd edir ki, Allah Rasulü həm sağ tərəfə, həm sol tərəfə salam verərkən Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuh deyərdi. Yəni, bu dəlildir ki, İbn Həcərin əlində olan Abu Davudun əl yazmasında hər iki tərəfə də və bərəkatuh əlavəsi var idi. Həmçinin Hafiz İbn Əbdülhədi rəhiməhullah da Əl-Muharrar əsərində o da bu hədisi Abu Davuda istinadən qeyd edir və orada da baxırsan ki, və bərəkatuh, hər iki tərəfə də və bərəkatuh əlavəsi var. Həmçinin İbn Dəqiq Əl-İd rəhiməhullah Əl-İlmən kitabında bu hədisi Abu Davuda istinadən qeyd edir və orada da hər iki tərəfə və bərəkatuh əlavəsini zikr edir. Yəni, bütün bunlar dəlildir ki, bu alimlərin əlində olan Abu Davudun əl yazması, həmin sünənin əl yazmasında hər iki tərəfə də və bərəkatuh əlavəsi var idi. Və çox maraqlı bir məqama da sonra rast gəldim. Hətta Şeyx Alban rahiməhullah özü Aslu Sifət Sələtin Nəbi adlı kitabında haşiyədə bu məsələ ilə əlaqəli danışarkən orada qeyd edir ki, İmam Abdülhaq Əl-Əhkəm adlı kitabında bu Abu Davudun sünənində gələn hədisi qeyd edib, həmçinin İbn Həcər Buluğul Məramda qeyd edib, həmçinin İmam Nəvəvi Əl-Məcmu' əsərində bu hədisi qeyd edib və bu hədisi səhih görüblər. Və sonra Şeyx Alban rəhməhullah deyir ki, və lakin deyir onlar, yəni Abdülhaq və ya İbn Həcər və ya İmam Nəvəvi bu hədisi öz kitablarında qeyd edərkən
hər iki tərəfə də və barakatuh əlavəsini zikr ediblər. Yəni, bu alimlər öz kitablarında bu hədisi Abu Davuda istinadən qeyd edəndə hər iki tərəfə də və barakatuh əlavəsini yazıblar. Və sonra Şeyx Albani rəhməhullah deyir ki, və lakin bizim əlimizdə olan Abu Davudun sünəninin əl yazmasında, nüsxəsində yalnız sağ tərəfə və barakatuh əlavəsi var, sol tərəfə isə qeyd olunmuyub və şeyx təbii ki, öz əlinin altında olan nüsxəyə etimadən belə zikr edir və sonra şeyx rəhməhullah deyir ki, mən bilmirəm, ola bilsin bu Abu Davudun sünəninin nüsxələrində olan fərqlikdən doğan bir ixtilafdır və doğrudan da həqiqətən də belədir. Və yuxarıda qeyd elədiyim, yəni dəlillərə, misallara əsasən biz deyə bilərik ki, doğrudan da o nüsxələrdə ki, sol tərəfə və barakatuh əlavəsi zikr olunmuyub, hansı ki Şeyx Albani rəhməhullahın əlində də həmin nüsxə olub, o nüsxə, yəni həmin o yer xətalıdır və bu əl yazmada yəni olan bir xətadır və doğru olan həm sağ, həm sol tərəfə və barakatu əlavəsinin olmasıdır. Necə ki, bunu Şeyx Muhammed ibn Adəm Əl-Əsubi Hafizahullah qeyd edir və həmçinin bunu bayaqları qeyd elədiyim kimi, yəni bizdən qabaq, yəni neçə əsrlər öncə və müxtəlif əsrlərdə yaşamış hədis hafizləri, hədis alimləri İbn Həcər kimi, Nəvəvi kimi, Abdülhəq kimi, İbn Abdülhədi kimi, İbn Dəqiq Əl-İd Rahimahumullah kimi alimlər öz kitablarında bu hədisi Abu Davuda istinadən qeyd ediblər və qeyd ediblər ki, orada hər iki tərəfə də və barakatuh əlavəsi var və bütün bunlar dəlildir ki, həmin alimlərin əlində olan Abu Davudun sünəninin əl yazmasında bu əlavə olub. Və bu bir qeyddir. Deməli, bu qeyddən belə başa düşülür ki, yəni Allah Rasulundan sabit olan sünnə ya hər iki tərəfə Əssəlamu aleykum və rəhmətullah deməkdir, ya da hər iki tərəfə Əssəlamu aleykum və rəhmətullahi və barakatuh deməkdir. Və üçüncü növ, bunu əvvəlki dərsdə qeyd eləmişdim, sağ tərəfə Əssəlamu aleykum və rəhmətullah, sol tərəfə Əssəlamu aleykum və dördüncü növ isə təkcə sağ tərəfə Əssəlamu aleykum deyərək namazdan çıxmaqdır və doğrusunu Allah bilir. Və sallallahu alə Muhammedin və alə alihi və sahbihi və səlləm. İhlasla.com saytı tərəfindən təqdim olundu.